Ukraynanın Darnitsa. Burada yeni ilə hazırlıq gedir. Küçədə yolka bəzənir. Kiyevin ən böyük yolka ağacı isə həmişəki kimi şəhərin əsas meydanında qurulub. Amma bu iki yolka əvvəlkilərdən fərqlənir. Siyasi şüarlarla bəzənən yolkanın ağacları ilə meydana gedən yollar bağlanıb. Ukraynalılar dekabrın 21-dən etiraz edir. Avromaydan adlandırılan yerdə etirazlar Ukrayna prezidenti Viktor Yanukovicin Vilnusda assosiasiya sazişini imzalamadığına görə başladı. Ukrayna prezidentinin Avrointeqrasiya imtinasından sonra başlayan aksiyalar sonradan hakimiyyətin istifası tələbi ilə davam etdi. Акції, які проходять сьогодні по всій Україні. Зокрема, передбач анонсуються затримки у виплатах заробітних плат, пенсій, інших видів соціальної допомоги. Бес Українлар ні Росія йох Європа чанатер. Мейдандакі етрачлар Азатлих Радіосун Бусуана Пелечаваплір. Biz Avropaya doğru getmək istəyirik. Rusiya yenidən SSR-yə qayıtmaq deməkdir. Amma Avropa bizim üçün inkişaf deməkdir. 90 il были в России. Biz 90 il Rusiyaya tabi olmuşuq. Nə qədər çox olmuşuq, o qədər də pis olub. Amma Avropa, orada demokratiya var. Orada insanlar 100 dəfə Rusiyadan daha yaxşı yaşayır. Нормальная демократия. Там люди живут в 100 раз лучше, чем в России. Они в последнюю минуту сказали. Onlar sonuncu dəqiqədə Avrointeqrasiyadan imtina etdiklərini bildirdilər. Sizcə belə olarmı? Biz necə inanırdıq? Ümid edirdik ki, saziş imzalanacaq. Amma nə vaxt ki onlar bizim meydanda etiraz edən uşaqlarımızı döydülər. Bu son nöqtə oldu. Onlar bizim üzərimizə silahla gəlsələr, biz onları bel və maşa ilə qarşılayacağıq. Мы на них пойдём с палками, с вилами, хоть даже не надеемся. Bu il Ukraynada yolka qurulmayacaq, çünki yolka bizim uşaqlarımızın qanına bulaşıb. Biz bu prezidenti sadəcə olaraq başa düşmürük. Просто не понимаем, он не наш президент. Я стою не за Евросоюз и не за Россию. Mənim üçün fərqi yoxdur. Rusiya ya Avropa. Mən burada tələbələrin jurnalistlərin döyülməsinə etiraz etməyə gəlmişəm. Молодежь, которые избивали журналистов, поэтому я здесь. Мы все здесь собравшиеся будем стоять до конца. Buradakı etirazçıların hamısı sonuncu mübarizə aparacaq. Çünki biz qələbə qazanacağımıza əminik. Tələbələr, gənclər, bir sözlə hər kəs anlar ki, Ukraynanın gələcəyi Rusiya deyil. Hansı ki özünü böyük qardaş hesab edir. Ukraynanı, elə də Azərbaycanı və digər postsovet ölkələrinin ikinci qardaş kimi görür. Burada Rusiya yoxsa Avropa deyil, Ukraynanın daxili problemləri uğrunda mübarizə gedir. Çünki ölkədə baş verənlərə dözmək mümkün deyil, buna son qoymaq lazımdır. Daxili problemlərimizi həll etdikdən sonra yeni prezident yeni iqtidarla Avropaya doğru gedəcək və demokratik ölkə quracaq. Ukrayna baş naziri Nikolay Azarov ATƏT Nazirlər Şurasının Kiyev toplantısındakı çıxışında etiraz aksiyalarından da danışıb. Bildirib ki, bəzi siyasi partiyalar Ukrayna xalqından öz maraqları üçün istifadə edir. Çox təəssüflər olsun, bugün bəzi siyasi partiyalar Ukrayna xalqından hakimiyyəti ələ keçirmək üçün istifadə edir. Qanun hakimiyyəti, qanunu seçilmiş prezidenti, qanunu formalaşmış parlamenti. Yer gəlmişkən, prezident və parlament seçkilərini ATƏT müşahidəçiləri kifayət qədər yaxşı qiymətləndirib. Təəssüflər olsun ki, etirazçılar arasında ekstremistlər də var. Onlar prezident administrasiyasının yerli hakimiyyət və parlamentin işini dayandırıblar. Bu nədənlərə demək istəyirik ki, onlar qanunları pozurlar. Heç Avropada da problemlər bu yolla həll olunmur. Biz bu problemin stol arxasında həllinin tərəfdarıyıq. Украины, то есть
вещи чистые, даже бывает такое, что вещи новые приносят люди для того, чтобы согреть участников Евромайдана. Meydandakılara yemek, isti paltar ve yatacaklar itirazçıların nəzarətində olan Kiyev şəhər bələdiyyəsinin binasından təşkil olunur. Aksiyacılara dəstək olmaq üçün Ukraynalılar bura pul, yemek ve isti paltar gətirirlər. Burada könüllü həkimlər də çalışır. Noyabrın 8-də etirazçılar Leninin heykəlini uçurublar. Onlar iqtidar istifa verənəcə meydandan çəkilməyəcəklərini bəyan ediblər. Hakimiyyətin isə etirazçılara verdiği 24 saat bugün başa çatır. Xüsusi təyinatlı polis dəstələri bir neçə istiqamətdən meydana tərəf axışdığı bildirilir. Müxalifət qadınların və uşaqların ərazini tərk eləməsini istəyib.